Xəbər verdiyimiz kimi bugün Şuşanın Cıdır düzündə 7-ci Xarı Bülbül Beynəlxalq Musiqi Festivalının və Şuşa İslam Dünyasının Mədəniyyət Paytaxtı 2024 ilinin açılış mərasimi keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva tədbirdə iştirak ediblər. Festivalda çıxış edənlər arasında xalq artisti Zeynəb Xanlarova və xalq artisti Arif Babayev də olub. Sənətkarlar uzun illər sonra Azad Şuşada tamaşaçıları öz ifaları ilə salamlayıb. Arif Babayev, Zeynəb Xanlarova daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ilə görüşüb. Bugün xalq artisti Zeynəb Xanlarova ilk dəfə Şuşaya gedib. Sənətkar Cıdır düzündə keçirilən 7-ci Xarı Bülbül Beynəlxalq Musiqi Festivalında Real TV-yə müsahibə verib. Şuşa bizim canımızdır. Şuşaya söz çatdırmaq mümkün deyil. Şuşa üçün əlimdən nə gəlirsə, biraz oxuyuram. Bugün burada nə qədər qonaqlarla şəkillər çəkdirdim və ünsiyyətdə oldum. Xoşbəxtəm. Şuşada olduğum üçün xoşbəxtəm. Xoşbəxtəm ki, bu çayı, çəməni görürəm. Rəhmət oxumaq istəyirəm bu müqəddəs torpaq uğrunda həyatlarını qurban verən insanlar üçün. Oxuyanda gözümün qabağına onları gətirdim. Allah onlara rəhmət eləsin. Cənab prezidenti o qədər sevirəm ki, mən o qədər prezidentlər görmüşəm ki, qapıdan barmaqlarını çıxarıb evindən bayraq qoyan prezidentlər də görmüşəm. Düzdür, hamı mənə hörmət edib, amma gərək düzünü deyəsən. O dağlarda oturub cürbəcür sözlər danışanlar var. Gəlsinlər qabağıma partladım, öldürüm onları. Bizim əziz prezidentimiz İlham Əliyev olmasaydı, bəlkə də necə var idiksə elə də qalacaqdıq. Bu isə mənim ürəyimdən gələn sözlərdir. İnsan ki, özü, həyat yoldaşı, qızı, oğlu, ailəvi olaraq bu xalq üçün yaşayırlar, onları necə sevməmək olar? Mənim yaltaqlığım yoxdur, oxuyan adamam, heç vecimə gəlmir ki, kim olursa olsun. Ancaq yaxşının qədrini bilmək lazımdır. Mənim canım qurban cənab prezidentə. Onu çox istəmişəm, istəyəcəyim də. Onun atasını Heydər Əliyevi də çox istəmişəm. İndi də istəyirəm deyə Zeynəb Xanlarova bildirib.